Azərbaycan Silahlı Qüvvələrinin General-Mayoru 3-cü Ordu Korpusunun komandir müavini Şəhid Polad Həşimovun şəxsi əşyaları artıq muzeydə sərgilənəcək. Milli qəhrəmanın bəzi geyimləri və ona məxsus bir neçə şəxsi əşyası Azərbaycanın Milli Tarixi Muzeyinə təhvil verilib. Eksponatlar muzeyin Vətən Müharibəsi fondunda mühafizə olunacaq. 44 günlük vətən müharibəsinə aid olan vitrinlərdə şəhid və qazilərimizə məxsus əşyalar qorunur. Bu xüsusi vitrinlərdən biri də General-Mayor Azərbaycan Milli Qəhrəmanı Şəhid Polad Həşimova həsr edilmişdir. Polad Həşimovun xanımı Ofeliya xanım Salmanova tərəfindən Milli Azərbaycan Tarixi Muzeyinə hədiyyə edilmiş əşyalar bir hissəsi burada nümayiş etdirilir. Bunlara Polad Həşimovun hərbi səhra geyim dəsti, yəni baş geyimi, onun General-Mayor rütbəsi olan kiteli, həmçinin kamufler rəngdə hərbi səhra şalvarı, zabit üçün kəməri burada vitrində nümayiş etdiriləcəkdir. Polad Həşimova həsr olunmuş vitrində generala məxsus üzərində Azərbaycan ordusu yazılmış qələmi, təsbihi, eyni zamanda Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab Prezident İlham Əliyev ilə birgə çəkilmiş rəsmi foto şəkildə sərgilənir. Muzeyin yeni qurulan ekspozisiyasında Polad Həşimovun şəxsi əşyalarının nümayişi məqsədi ilə xüsusi vitrin ayrılıb. Ekspozisiya tezliklə ziyarətçilərin ixtiyarına veriləcək. Bundan başqa muzeydə həmçinin digər şəhidlərimizə məxsus şəxsi əşyalar da nümayiş etdirilir. Ekspozisiya zalımızda General-Mayor Polad Həşimov vitrindən əlavə birinci Qarabağ savaşına aid olan vitrinlər də var ki, bu vitrinlər Vətən Müharibəsi fondunun materialları əsasında seçilmişdir. Bundan başqa 2016-cı ilin aprel döyüşlərində də həsr olunmuş ayrıca vitrinimiz var və həmçinin 2020-ci ilin 44 günlük Vətən Müharibəsinə iştirak etmiş şəhid və qazilərimizin müxtəlif əşyalarından seçilmiş vitrinlər də izləyicilər üçün təqdim ediləcəkdir. Ümumilikdə muzeyin Vətən Müharibəsi fondunda 300-dən çox şəhid və qazilərimizə məxsus şəxsi əşyalar qorunub saxlanılır. Həmçinin fondda 3000-dən çox invertar və ona yaxın güc strukturuna məxsus materiallar var. Gülnar Elqarqızı, Sədrəddin Mirzəyev, Teleseher.